Aytən xanım, Ümumdünya Səhiyyə Təşkilatı dünyanın artıq 100-dən çox ölkəsində koronavirusun delta variantının dominantlıq təşkil etdiyini bildirib. Amerika Birləşmiş Ştatlarında son həftələrdə yoluxmalarda yeni artımın müşahidə edildiyi qeyd edilir. Delta variantı koronavirusun əvvəlki variantlarından nə ilə fərqlənir? Əvvəla çox sağ ol dəvətiniz üçün və zamanınız üçün. Koronavirusun indiyənə qədər olan 4 variantı müxtəlif ilk harda tapılmaqlarından asılı olaraq adlandırılır. Bu Delta variantı birinci Hindistanda rast gəlinib, ancaq mart ayından başlayaraq artıq Amerikada da rast gəlmə tezliyi artmaqdadır. Bu variantın başqa mutasiyalardan fərqi yoluxuculuğunun çox olması ilədir və insandan insana keçmə sürətinin alfa varianta nisbətən daha yüksək olmasıdır. Yale Universitetində çıxan bir məqaləyə görə bunlar belə bir müqayisə verdilər. Məsələn, alfa variantı hansı ki, ilk dəfə UK-də tapılmışdı və bizim birinci ilk dəfə təbil çaldıqları mutasiya idi. O bir insandan 2,5 insan yoluxdura bildiyi halda Delta virusunun 3,5-4 insan yoluxdurur və inkubasiya periodu daha qısadır. Gedişat zamanı simptomlarının daha çox olduğu vurğulanır. Ümumi baxdıqda bu virusda öskürək və bəzən heç temperatur olmur. Çox hallarda mədə-bağırsaq simptomlarından keçir. Boğaz ağrısı, bəzən qızdırma olur. Risk faktoru olan insanlarda isə hospitalizasiya riski və vaksin olunmamış insanlarda isə hospitalizasiya riski və ölüm riski yüksək olur. Amerikada iyun və may aylarında bu ümumiyyətlə COVID-in yoluxma, gündəlik yoluxma çox minimuma düşmüşdü. Hətta pandemiya başlayandan 1 il yarım müddətində gözlənilən ən aşağı yoluxma variantı idi. Baxmayaraq ki, ən adi simptomları olan hər bir kəsdə artıq test olunma, test əlimiz çatır və test olunurdu. Ancaq həqiqətən çox aşağı idi. Ancaq iyul ayının əvvəllərindən başlayaraq rast gəlmə tezliyi virusların artıb. Ancaq hospitalizasiya riski tədricən artır, o qədər sürətlə artmayıb. Bu da Amerikada artıq 55% insanın ən azından bir doz vaksin aldığını və 47% populyasiyanın tamamilə 2 doz vaksin aldığı ilə əlaqədardır. Ona görə hospitalizasiyada təbil siqnalı çalınmır, ancaq yoluxma riskində bəli, artıq rəqəmlər 30% artmaqdadır. Yəni gün əvvəl 3000 deyətsəydik, indi hardasa bir 4000, yarım 5000 ya ortalama deyək ki, məsələn, keyslər görülür. Səhiyyə rəsmiləri Delta variantının yayılmasını narahatlıqla izlədiklərini bildirib. Bu günlər Azərbaycanda da Delta variantının aşkar olduğu qeyd edilib və səhiyyə rəsmiləri insanları vaksinasiya olunmağa çağırır. Bununla belə dünyanın bir sıra yerlərində vaksinasiya kampaniyalarının müqavimətlə qarşılaşdığı müşahidə edilir. İnsanları vaksinlərin effektivliyinə inandırmaq necə mümkündür? Çox maraqlı sualdır və yəni kaş ki bunun cavabını bilərdik həqiqətən. Yəni çox bir saatlar zaman eləyəcək bir sualdır. Ancaq dünyada anti-vaksin bir cərəyan var. Yəni heç bir şey onların fikrini dəyişdirə bilməz. Hətta bu çox çətin bir şeydir. Bunlar nəinki COVID vaksininə, hətta klassik uşaqlıq dövründə olunan vaksinlərə qarşı əksdirlər və onlar vaksinlərin uzun müddətli xəstəlik törədəcəyinə, bəzi həqiqətə uymayan və sübut oluna bilməyən teoriyalara inanıb insanları vaksinasiyadan yayındırırlar. Bu cərəyanla bizim bir işimiz yoxdur. Yəni bu cür insanlarla rastlaşanda mən şəxsən heç bir dialoqa girə bilmirəm. Çünki hər özlüyündə yəni özünün tutarlı fikirləşirlər ki, özlərinin tutarlı faktları var. Ancaq bu COVID vaksininə qarşı rezistentlik həqiqətən ölkədən ölkəyə fərqlənir, mən deyərdim ki. Ancaq burada mən Amerika Birləşmiş Ştatlarındakı rezistentlik
Yəni məsələn Azərbaycanla müqayisədə o qədər çox deyil. İnsanlar başdan tərəddüd edirdi. Amma bir ay içində hamı artıq vaksinasiya üçün müraciət eləməyə başlayırdı. Hətta biz deyirdik, yox biz ön cəbhədəki insanlara vurulacaq, hələ yaşlılar, həkimlər, biz sizə vura bilmərik. Ancaq inanın ki, ofisə neçə nəfər sırf vaksini hardan alaram deyən zəng vururdu. Biz onlara deyirdik, biz sizə məktub verə bilərik ki, siz risklisiniz, amma bizdə vaksin yoxdur sizin üçün. Bundan fərqli olaraq, həqiqətən Azərbaycanda hələ də davam edən bir rezistentlik var. Mən düzü hələ də dəqiq anlaya bilmirəm, bu rezistentlik hardan gəlir. Məlumatsızlıq deyə bilməzdim, çünki kifayət qədər informasiya bolluğunda yaşayırıq. İnamsızlıqdan gəlir, nədir? Bilirsiniz, hər bir vaksinin əlavə təsiri var. Yəni, bu aydın da bu danılmazdır. Yaxşı bir məqalə oxumuşdum aspirin barədə. Hamının asanlıqla əldə elədiyi, ürək xəstəliklərinin qorunması şübhəli, ürək xəstəliyinin qorunduğu artıq məlum olan bir dərmanı hamı həkim resepti olmadan da atır. Ancaq insanlar bilmir ki, 3 milyon insan beyin qanamasından, neçə milyon insan mədə bağırsaq qanamasından hospitalizasiya düşüb, bəziləri isə həyatlarını itirə bilərlər aspirin istifadəsinə görə. Ancaq bu bizə deməyə əsas vermir ki, biz aspirin atmayaq ki, bizdə nə vaxtsa qanama olaraq. Ancaq çünki populyasiyada biz 100 milyonlarla insanı, yəni ən azından milyonlarla insanı biz ürək xəstəliyindən qoruya bilirik. Bu eyni şey, yəni hər bir insan müxtəlif bir misallar çəkir, amma müəyyən qədər bəlkə də artıq yavaş-yavaş inam artıb, çünki insanlar ailə üzvlərini itirməyə başladılar, yaxın ətrafındakılar. Ancaq kifayət qədər cəmiyyətdə bir inamsızlıq var. Yəni, belə deyim də, məsələn, maşında gedərkən kəmər taxmaq insanı qəzalardan qurtarır. Ancaq hər kəmər taxan insan, yəni 100% o qəzadan qurtulacaq deyə bir şey yoxdur. Ancaq ümumi populyasiya baxdıqda həqiqətən ölüm riskini, qəzalar zamanı böyük qırıqların və yaxud qəza nəticəsində olan əlillik dərəcəsini azaldır. Bilmirəm, yəni başqa nələri misal çəkmək olar. Mən özüm çox sosial şəbəkələrdə mübarizə aparmışam. Hər imkan düşdükcə həkimlər qrupasında bu haqda danışmışam. Amma çox təəssüf ki, hələ də bu rezistentlik var. Ancaq bu artıq sübut olundu. CDC Amerikada approval, təsdiq olunan Moderna vaksininin də, Pfizer vaksininin də, Johnson & Johnson vaksininin də Delta ştampına qarşı effektiv olduğunu sübut elədi. Bu effektivlik digər ştatlara nisbətən azdır. Məsələn, Pfizer 96% COVID alfadan qoruyursa da, Delta-ya bu rəqəmlər 88 deyir. Johnson Johnson-da 60 neçəsə faiz deyir. Mən baxdım, təbib izləyirəm buraxılışlarını. Onlar Sinovac-ın da qoruyuculuğu haqqında danışdılar. Ancaq biz o vaksin burada istifadə edə bilmirik deyən sizə rəqəm verə bilməyəcəm. Ancaq bir mənalı olaraq, baxanda ki, kimlər hospitalizasiya olunur, xəstələrin 65-70% vaksin olunmamışlardı. Vaksin olunan insanlarda test pozitiv də çıxsa, hospitalizasiyaya qədər getmir, ölüm riski onlarda çox aşağıdır. Və bütün bunlar vaksinin bir mənalı olaraq bu xəstəlikdən və delta virusdan qoruyucu olduğunu bir daha sübut edir. Sadəcə insanları vaksinasiyaya səsləyirəm. Əsası olmayan, heç bir sübuta dayana bilməyən, sadəcə şayiə şəklində yayılan məlumatlardan uzaq olma səsləyirəm. Çox ofisiyal web saytlar var, rəsmi, onları izləsinlər. Xüsusi bir əks göstəriş olmayınca, yəni sadəcə ailə anamnezində və yaxud özlərində şiddətli allergiya olmadığı təqdirdə vaksinasiyadan qaçmamalarını tövsiyə edirəm. Çünki nəsə olsa gec olur və geri qaytarmaq mümkün olmur. Ancaq qorunmaq, qorunmaq, yenə də qorunmaq bu dəqiqəmizdə olan yeganə üsuldur. Həkimlər, mütəxəssislər koronavirusa yoluxmuş insanlar arasında bəzən uzun müddətli təsirlərin qaldığını qeyd edir. Bu uzun müddətli təsirlər hansılardır? Sağalma prosesi nə qədər davam edir? Məhz buna görə də səhiyyə rəsmiləri bildirirlər ki, xəstəliyə yoluxmaqdansa vaksinasiya olunmaq daha yaxşıdır və vaksinlar bu mənada nə dərəcədə effektivdir? Bayaq qeyd elədiyim kimi, vaksin bir mənalı şəkildə xəstəliyə qarşı yeganə
bu dəqiqə əlimizdə olan tibbi tibbin səviyyəsinə görə bu dəqiqə əlimizdə olan tuğların, alətlərlə danışsaq, yeganə üsul bu dəqiqə vaksindir. Vaksindən sonra əlavə təsirlər 24-48 saatında keçir. Ancaq COVID keçirilmiş insanlarda uzun müddət əlamətlər qalır. Buna post-COVID uzun dönəmli şikayətlər deyilir və bunlar çox non-spesifikdir. Bura iyi bilmə, qoxu bilmənin itməsi və qayıtmaması, xroniki olaraq boyun, bel ağrıları, non-spesifik əzələ ağrıları, çiyində, kürəkdə, beldə və s. bəzilərində səbəbsiz yorğunluqlar, əzginlik deyim, yəni yorğunluq, əzginlik, enerjisizlik, belə şeylər olur. Bu əlamətlərin adətən 4-6 həftə çəkəcəyi deyirlər, ancaq bu çox individualdır. Və bəzən insanlarda olan, altda yatan hansısa bir xəstəliyin COVID-lə bərabər təzahür eləməsi olur və belə olduqda overlapping olur, yəni simptomlar üst-üstə düşə bilər. Hansısa bir xəstənin təzyiqi ola bilər, ondan xəbər ola bilməz, COVID zamanı bu üzə çıxır, ancaq mən təzyiqimi COVID-dən sonra qazandım deyir. Yəni, ona görə burada sərhədli qoymaq olmur bu COVID-dən sonraki əlamətdir, yoxsa bu həqiqətən xəstəliyin əlaməti idi, sadəcə indi artıq xəbər oldu. Sırf COVID-ə bağlı əlamətlər 4-6 həftəyə qədər, bəzən 2 aya qədər, çox pis xronikləşdirsə, xəstə gər hospitalizasiya tələb edirlərsə, 3 aya qədər də çəkə bilər. İyi qoxu bilmən gəlməsidir. Mən, bəzi hallarda bəzi reportlar var ki, hələ də düzəlməyib deyirlər. Yəni, bu sinir zədələnməsidir. Qoxu mərkəzinin işemik olaraq balaca infarkt zonalarının yaranmasına bağlıdır deyən, yəni onun sağalması sinir hüceyrəlində bilirik, gec gedir. Ümumi gördükdə, əksər hallarda bu müddətin 4-6 və maksimum 2 ay olacağı deyilir. Bir də Delta virusunda baxıblar ki, iyi bilmə və qoxu bilmənin itməsi ilə müşahidə olunan keyslər azdır. Hansı ki, bu bir növdə pis bir xüsusiyyətdir. Çünki adətən qoxu bilmə, iyi bitmənin getməsindən olan simptomlarda ağciyər zədələnməsi az olurdu və bunlar yüngül və orta keyslər sayılırdı. Amma Delta-da bu az görülür və daha çox mədə bağırsaq sistemin və ağciyərin zədələnməsindən gedir. Qaldı ağciyərin büzüşməsinə bağlı proseslər, bu da yenə uzun çəkən bir prosesdir. Xəstə həkim nəzarətində olmalıdır. Ağciyər idmanları, dərin nəfəs alma və s. bu cür şeylərlə tədricən sağalma müşahidə oluna bilər. Yaz aylarında, yay mövsümünün başlandığı dövrdə artıq bir sıra ölkələrdə koronavirusla əlaqədar tətbiq edilmiş məhdudiyyətlər aradan qaldırılıb, insanların daha çox sayda toplaşmasına icazə verilib, lakin Delta variantının yayılması ilə səhiyyə rəsmiləri qoruma tədbirlərinin davam etdirilməsinin vacibliyini vurğulayır. İnsanlar özlərini necə qorumalıdır və hansı qoruma tədbirlərini davam etdirməlidir? Çox yaxşı və aktual sualdır. Cavabı hələ də bir boz zonadadır. Nə ağ, nə qara bu sualın cavabı yoxdur. Belə deyərdim ki, pandemiya hələ bitməyib. Heç kim pandemiyanı bağlayamayıb. Nə Ümumdünya Səhiyyə Təşkilatı, nə CDC. Amerikada biz ən çox onları izləyirik. Pandemiya davam edəcək sürəcə, vaksin olunsaq belə, CDC, xüsusən qapalı zonalarda ətrafımızda vaksin olunmamış insanlar var deyə onları qorumaq məqsədindən bəzi tədbirləri almağı məsləhət bilir. Bəli, yay fəslidir, açılışlar burada da davam elədi, insanlar artıq maskasızdır, sosial məsafə əvvəlki qədər gözlənilmir. Bu bir neçə faktor buna təsir elədi. Birinci, yay fəslində insanlar daha çox içəridən çox bayırdadır. Artıq vaksin olmuşuq, insanlar bir növ əqli olaraq və mental olaraq daha əmindirlər ki, az xəstələnəcəklər və datalar göstərir ki, hospitalizasiya azdır və ölüm riski azdır və bir növ daha rahatçılıq var. Ancaq hələ payız qabaqdadır, biz bilmirik payızda nələr olacaq. Bu toylar da olmalıdır, tədbirlər də olmalıdır, bu şeyləri tam dayandırmaq mümkün deyil. Hansı ki, Amerikada heç vaxt onlar dayandırılmadı, az sayda müəyyən yığışmalar davam edirdi.
Ancaq daxili qapalı yerlərdə hələ də müəyyən tədbirlərin alınması labüddür və bu hələ də rekomendasiyadan çıxmayıb. Bizim özümüz hələ klinikada, baxmayaraq ki, vaksin olunmuşlar maskanı çıxara bilir desə də, hələ də üz örtüklərindən istifadə edirik, maskalardan istifadə edirik. Bir də hər bir facility, hər bir orqanizasiya ümumi Amerikada belə bir şeydir. Onların qərarlarını üstünlüyə bilib öz qərarlarını yaza bilər. Yəni, bəzi məktəblər hətta fikirləşir ki, geri qaydanda uşaqlarda maska tələb eləyəcək. Yəni, bu bir növ ştatdan ştata, şəhərdən şəhərə, facility-dən dəyişir. Mən inanmıram ki, hələ hospitallar və yaxud klinikalar hazırdır maskaları çıxartmağa. Hətta vaksin olunsaq belə, hətta COVID xəstəni görməsək, bilsək ki, gələn xəstə non-COVID-dir. Ondan belə biz tədbirlərimizi almağa davam eləyirik. Aytən xanım, çox təşəkkür edirəm müsahibəyə görə. Təşəkkürlər sizə də Dilşad xanım zamanınız üçün.